Bunun hamısı sizindir. Hədiyyə olaraq başqa qoyacağım şey isə Johnson's Bay olan şeydir. Hər kəsə salam, kanalıma xoş gəlmiş. Bugün düzdür, bir müddət idi ortalıqda yox idim, çünki bir bağlıca işim var idi. Ona görə də özümü bağışlatdırmaq üçün ələ dolu gəlmişəm. Keçən dəfə söz verdiyim kimi bugün çəkilişi sizlə çəkmək istəyirəm, videosunu çəkmək istəyirəm. Ona görə də sizlə bərabər artıq Instagramda olanlar, görənlər görürdü, hədiyəni hazırlamışam. Alışveriş etmişdim. Bunu alışveriş, bu videonu çəkmək üçün gözləyirdim ki, sizlə bir yerdə aldıqlarımı sizə göstərim və sizə nə seçirəmsə bir yerdə hamısını bu hədiyə qutusunun içinə yığam. Siz də məni başa düşün ki, ilk dəfə olduğuna görə və bu sistemin necə işlədiyini bilmədiyimə görə elə də bir hədiyələr olmayacaq, sadəcə şampun göstərdikcə görəsiniz. Aldıqlarımın içində ən sevindiyim və məni ən çox şad edən, keçən videolarımda da sizə göstərdiyim, bildiyiniz kimi mənim sevimli Glisco şampunlarımdır. Məsələn, rastıma çıxmasına, həm də böyük boy, bunu da için göstərim, balzamı və kiçik boy şampunu. Yəni, bunu aldığıma çox sevindim, çünki uzun bir müddət mənim şampuna ehtiyacım olmayacaq. Ən çox ona sevindim ki, məhz saçıma düşən, saç tipimə uyğun olan şampunlar rastıma çıxdı və mən bunları aldım. Bunlarla yanaşı, təbii ki, bunlar mənimdir, heç kimə vermərəm. Glisco-nun başqa rəng şampunu və balzamın aldım. Yəqin ki, bunları hədiyə qutusunun içində qoyarım, çünki mənim saç tipimə sarılar düşdüyü üçün, uyğun olduğu üçün sizə hədiyə olaraq mən bunu aldım. Hədiyə qutusunun içinə qoymaq istəyirəm. İşlətməmişəm, bilmirəm, məsləhət görə bilmərəm. Yəqin ki, işlədib nəticəsini biləndən sonra bitirdiyim qutuların içinə bunu da ataram. Gələn dekabr ayının bitirdiklərim videosunda bunun haqqında sizə məsləhət verərəm. Sadəcə olaraq evdə bitdiyinə görə mən bunu məcburum. Məncə bu elə də əhəmiyyət kəsb eləmir. Yəni ki, şüşə silən, güzgü silən hamısı yaxşısı, pişisi varmı bilmirəm. Nəsə, işlədərəm, görərəm. 2 dənə matraka, qorxmayın sizə matraka hədiyə verirəm. Bunu özüm üçün almışam. Bunu sizə göstərməkdə məqsədim nədir? Xanımlar, sizdən çox xahiş edirəm. Yəni, özünüzlə öyrənməyin ki, bir matrakanı bir ay işlədirsiniz. Bu çox təhlükəlidir. Yəni, hətta mən bunun haqqında bir verilişə baxmışdım. Bir matralkanın üstündə, süngərin üstündə olan bakteriyalar tualetə bərabər olan bir bakteriya göstəricisidir. Çünki nədən əmələ gəlir? Bilirsiniz ki, bakteriyalar nəmdən, rütubətdən əmələ gəlir. Bunu da biz kuxnada qab yuduqca, hamamda işlətdiyi üçün nəmli və rütubətli yer olduğu üçün bakteriyalar daha çox inkişaf verir. Gün keçdikcə də bakteriyalar günü-gündən artır. Ona görə də xahişim, məsləhətim, mənim əlimdə əlacım olsa hər gün dəyişərəm, amma bu mümkünsüzdür. Ona görə də bir həftə ən çoxu 10 gündən bir matralkanızı dəyişməyə xahiş edirəm. Yenə dediyim kimi, nə qədər çox matralka qalarsa üstündə bir o qədər bakteriyalar çoxalar. Yəqin ki, matralkanı istifadə edir ki, qab-qacağımız təmiz yuyulsun deyə. Kimsə istəməz ki, içində bakteriyalar olan bir şey qablara sürtə və xəstəliklərin əmələ gəlməyinə yol açar. Ona görə də bahalı almağa ehtiyac yoxdur. Mənim yadıma gəlmir ki, heç vaxt gedim bahalı matralka alım. Çünki bunu hər dəfə dəyişdiyimə görə ucuzu da, bahalısı da bakteriyalar əmələ gətirir. Ona görə də ən ucuzunu alın, tez-tez dəyişin, sağlamlığınızın qeydinə qalın. Bundan başqa hamamda, kuxnada işlətmək üçün əlcək. Düzdür, mən əlcəklə işləmək mənə o qədər hasat deyil. Özümü rahat hiss eləmirəm, amma yenə də hamamda, mətbəxtə olmasa da olar, hamamda kimyəvi maddələr istifadə edib, təmizlik işi görəndə əllərinizin qeydinə qalmaq üçün mütləq əlcəkdən istifadə edin. Buna ehtiyacım var idi mi? Yox, yox idi. Niyə almışam? Sizə də niyə göstərim? Çünki bəzəklər çox qəşəkdir. Yəni, hər evdə olması gərəkən, ən çox da uşaqların ad günündə, bayramlarda rastıma çıxdığı münasib qiymətlə alıb evə atmaq istədim, lazım olar deyə. Diş pastaları, yedə dil sayəsində
baxıram karzınkıya, səbətə atıram və gedib əlimlə qoymuş kimi götürüb evi ehtiyatlarımı yığıram. Gələ mənim ikinci ən sevdiyim. Düzdür, mənim sevdiyim qoxu da yox idi, amma bunu da qadım çox gözəl iyisi var. Ona görə də çox gözəl iyisi var. Yəni, işlətməyə əgər münasib qiymətədirsə, biz xanımların belə bir xasiyyəti var. Alışverişə gedəndə özümüzü çox gözəl hiss edirik. Bir şey alanda iki qat gözəl hiss edirik. Əgər bir şeyi, istədiyimiz şeyi münasib qiymətə alırıqsa, onda üç qat daha yaxşı özümüzü hiss edirik. Yəni, münasib qiymətədirsə, niyə də almayım? Ən sevdiyim, videolarımda da göstərdiyim, bunun haqqında bol-bol danışdığım, Nivea Universal kremi. Əsas universaldır bu, üz üçün, bədən üçün, əl üçün hər yerə istifadə eləmək olar, amma mən bunu əsasən üzüm üçün istifadə edirəm. Üzü çox gözəl nəmləndirir, yumuşaldır. Baxa bilərsiniz, öz istifadə elədiyim deyil, təzədir. Niyə almışam bunu, əgər varımsa, bunu sizə hədiyə olaraq almışam. Bunu da hədiyə paketinin içinə qoymaq istəyirəm. Nivea və Rexona. Bunların iyisi, qalıcılığı. Bilmirəm, hər şey çox gözəldir, amma bir şeydən başqa istifadə edəndə içindən çoxlu pudraya bənzər ağ maddələr çox çıxır. Bilmirəm, sizi də narahat edir yoxsa yox, yəni bunlar da hədiyə paketinin içinə gedir. Bu hədiyə deyil, bunu özüm üçün almışam, çünki mən də uşaqlarda bu antistres bəzək ki var, qiyməti də var, burada görə bilərsiniz. Antistres bəzək ki var, çox xoşumuz gəlir üçümüzün də. Ona görə də bunu görər, görməz almaq qərarına gəldim. Uşaqların şəklini asıb otaqlarına qoymaq üçün. Johnson's Baby-dən bədən üçün lasyon və Johnson's Baby-nin sabunudur. Bunu da hədiyə paketinin içində qoymaq istəyirəm. Və sonuncu olaraq isə mənim də sevə-sevə istifadə elədiyim scrub çisteliniyadan üzü. Nəmləndirir, yumuşaldır, ölü dəridən arındırır. Məndə də görmüşsünüz, istifadə edirəm. Bunun yanında isə gündüz üz skrabı çəkib yuyulduqdan sonra gündüz üz kremi hədiyəsinə qoymaq istəyirəm. Mən də çox sistemlə tanışdığım olmadığı üçün ilk dəfə üçün məncə belə çəkiliş bəsdir. Əsasən, insanlar 1000-2000 abunəyə çatdıqda belə çəkilişlər edirlər. Amma mən söz verdiyim üçün sözümün arxasında durmaq istəyirəm. İlk olaraq, məncə hələlik bundan başlasam daha yaxşı olar. Amma söz verirəm, abunədən sayım qalxdıqca, 1000-2000 abunəyə çatdıqca çəkilişlər daha sıx-sıx və daha gözəl şəkildə yerinə yetirməyə çalışacağım. Çəkiliş nədən ibarətdir? Necə? Şərti, şurtu necədir? Elə bir çətin bir şərt qoymaq istəmirəm, çünki iki dəfə, yenə deyirəm, birinci dəfə olduğu üçün özümün də örgəşməsi üçün asan üsulla eləmək istəyirəm. Bunun üçün nə edə bilərsiniz? Sadəcə Rusiyada yaşayan xanımlar üçündür. Hələ ki, Rusiyada yaşayan xanımlar üçün. Əgər bu çəkilişə qatılmaq istəyirsinizsə, şərh yerinə çəkilişə qatılıram və Rusiya bayrağını yerləşdirin. Bunun sayəsində niyə Rusiya bayrağı? Bunun sayəsində mən bilim ki, Rusiyadan bu xanım bu çəkilişə qatılır. Yenə deyirəm, az insan olduğuna görə şansınız çoxdur. Yararlana bilərsiniz. Adətən belə eləyirlər, sistem bir nəfəri seçir, qalibi seçir. Amma məndə az insan olduğuna görə özüm yox, yəqin ki, uşaqlara verirəm. Rast gələr bir nəfər qalib seçsin. Bu çəkilişin müddəti bir həftədir. Gələn həftə ikinci günü. Qalibi buradan sizə açıqlayacağım. Düzdür, burada elə bir şey yoxdur, amma hədiyədir. Kimə məncə adicə bir belə balaca krem də verilsə, xətir xoş olar. Hədiyə başqa şeydir məncə. O ki, qaldı sizə bu yekəliyində hədiyə qutusu hazırlamışam. Hər kəsə uğura şansınız açıq olsun. Kim qalib olacaqsa, xoş günlərdə istifadə eləsin, istəyən Rusiyada yaşayan xanımlar. Sadəcə olaraq şərhdə çəkilişə qatılıram, Rusiya bayrağını yerləşdirək, çəkilişə qatıla bilərsiniz. Bunun hamısı sizindir. Məndən bugünlük bu qədər. Ümid varam ki, video xoşunuza gəldi. Sağ olun, gələn videoda görüşənə dəyəcək.